Dünən Bərdənin Çəmənli kəndində yerləşən hərbi hissədə təlim zamanı bədbəxt hadisə baş verib. Müddətdən artıq xidmət edən 1992-ci il təvəllüdlü Bərdə rayonu Yenidaş kənd sakini Məmmədov Hüseyn Tofiqoğlu təlim zamanı tank altında qalaraq faciəvi şəkildə ölüb. Bərdə rayonu icra hakimiyyətinin nümayəndəsi İskəndər İsmayılov ölüm faktını təsdiqlədi. Lakin hadisənin necə baş verdiyi barədə xəbərsiz olduğunu bildirdi. Məlumat o cürdür, o təlim zamanı Bərdənin Çəmənli kəndi ərazisində yerləşən hərbi hissədə ehtiyatsızlıktan müddətdən artıq xidmət eləmiş bir nəfər ölübdü. Yəni necə öldüyü barədə sizdə məlumat yoxdur? Xeyr. Əfsər rayonun Yenidaş kənd sakini Məmmədov Hüseyn Tofiqoğludur.